Xanımlar və cənablar, hər vaxtınız xeyir olsun. Günas TV-nin efirində paylaşım izləyirsiniz. Birlikdə ölkə gündəmində və dünyada baş verən hadisələrə nəzər salaq. İranın öldürülən prezidenti İbrahim Rəisinin qadınlar və ailə məsələləri üzrə müavini Molla xanım Ənsiyə Xəzəli deyir ki, İranda ailə daxili zorakılığa məruz qalan qadınlar və qızların statistikası narahat edici deyil və digər ölkələrlə müqayisə belə edilə bilməz. Bu, elə həmin molla qadındır ki, ailəsi xaricdə yaşayır, xoşbəxt həyat sürür və bilmir ki, İran İslam Respublikası bugün İran adlanan coğrafiyada qadınlara və qızlara ən böyük zərəri vurub. Hicabın məcburi olmasını tətbiq edən dövlət məmurları qadınlara və qızlara qarşı zorakılıq tətbiq etməyə icazəlidirlər. 1401-ci il ölkənin hər yerində baş verən üsyan zamanı İran İslam Respublikası 93 qadın və qızı öldürüb. Bununla yanaşı rəsmi xəbərlərin araşdırmaları göstərir ki, 1403-cü ilin ilk ayından 15 ordu behiştə qədər ən azı 23 qadın və qız əri, atası, qardaşı və keçmiş nişanlısı tərəfindən öldürülüb. Bu dövrdə ən azı 2 kişi də ailə daxili zorakılığa məruz qalıb, onlardan biri həyat yoldaşı tərəfindən öldürülüb. Bu statistik göstəricilər qadınlar və qızların kişilərə nisbətən ailə daxili zorakılığa daha çox məruz qaldığını müəyyən edir. Əksər mütəxəssislər ailə daxili zorakılığın ən mühüm səbəblərindən birinin bəzi səmərəsiz qanunlar və ya qadınların hüquqlarını qoruyan qanunların olmaması olduğunu düşünürlər. Molla xanım, sizə deməliyəm ki, nə olar bir az statistikalara diqqət edərək yalan danışın. Bilirəm, sizin üçün dəyməz, ancaq yenə də sizin insan olmağa dəvət edirəm. İran rejiminin Mehr adlı xəbər ajansı çox gülməli bir başlıqla ilk okulun 6-cı sinifini bitirə bilməyən İbrahim rəisini övməyə davam edir. Mehr yazır ki, 13-cü hökumətin 3 illiyi iqtisadi fəaliyyəti ilə 12-ci hökumətin son 3 ili müqayisə edildikdə, iqtisadi artım, pul və büdcə intizamı, bazar sabitliyi və sosial rifah siyasətləri sahələrində əhəmiyyətli dəyişikliklərin baş verdiyi görünür. Gerçəkdən adam bilmir, gülsün yoxsa ağlasın. Bu savadsız cəllad qədiyə hər şey yaraşırdı bircə inflyasiyanı durdurmaq və ona nəzarət etməkdən başqa. Axı inflyasiyanı durdurdursa, o zaman sizə mi inanaq, yoxsa dünyanın gözümüzün önündə bahalıqdan belini bükdüyünüz insanlara mı? İranın prezidentlik seçimlərinə çox az sürə qaldı. Mən də öz-özümə Heyvanlar Qalası kitabının içəriyi ilə bugünkü İran rejimi bənzərlikləri və seçim sürəcini düşünürdüm. İnternetdə gəzərkən bu meymun şəkillə qarşılaşdım və həmən beynimdə bir tapmaca canlandı. Dedim sizə, dəyərli izləyicilərimiz, tapmacanın cavabını öyrənim. Sizcə İranda bir oğru, bir dolandırıcı, bir yolsuz, bir qatil və bir meymun İran prezidentliyinə namizəd olarsa, hansı seçilir? Uzun zamandır ki, İran İslam rejiminin hirənçliklərindən paylaşımlarımız olur, ancaq pəhləvi qalıntıları düşünməsin ki, onları unutmuşuq. Bu şəkillərə bir baxın. Yasəmən Pəhləvi, Rıza Pəhləvinin yoldaşı olan şəxsin porno ulduzları ilə bir araya gəldiyi və əyləncəsindən olan görüntülərin şahidi olacaqsınız. Rıza Mirpəncin varisləri bu iyrənçlikləri və bu bərbadlığı İran işğalında olan millətlərdən uğurladıqları pullarla yiyib və yaradıblar. İndi də İslam Respublikasından sonraki dövr üçün planlar qururlar ki, uğru mollalar kimi onlar da Azərbaycanı, Ələhvazı, Bəlucistanı, Afşarı, Türkmən və Qaşqay yurtlarını necə talan etsinlər? Rıza Pəhləvi qonusunda mən şəxsən düşünmürəm ki, bu adam bir evi idarə etmək səviyyəsində belə deyil. Harda qaldı ki, bir ölkəni idarə edə bilsin? Az qalır 60 yaşı olsun, hələ adamın həyatında bir işi belə olmayıb, xanımının və qızlarının belə xərcini anası verir. İndi bu adam ölkəmi yönədəcək? Rıza Pəhləvi Azərbaycanda tamah gözü olursa, onu da İbrahim rəisi kimi helikopterə mindirib, ilk öncə Qaradağ ormanlarımızı gəzməyə dəvət edirəm, buyursun, gəlsin, meşə aylarımızın qarnı duysun. İbrahim rəisi o qədər əti acı idi ki, aylarımız hələ də acdır. Biz deyəndə ki, İranın idarə etmə vəziyyəti həqiqətən Heyvanlar Qalası romanındakı vəziyyətlə eynidir, haqlı olduğumuza dair dəlil də göstəririk. Buyurun, budur İbrahim rəisinin birinci müavinini Məhəmməd Müxbirin danışıqları ki, ölkəni idarə etmək üçün birinci vəzifəni hamallıq adlandırır. Məhəmməd Rıza adlı X hesab istifadəçisi bu şəxsə belə cavab verir.
Ölkənin ikinci icra vəzifəsini hamallıq adlandıran şəxs təbii ki, ölkəni bu vəziyyətə də gətirəcək. Cənab müxbir, hamallıq üçün çox yer var. Get hamallığını et, ölkəni idarə etmə vəzifəsini idarəçilərə burax. İbrahim rəisinin şübhəli ölümündən sonra sizinlə Cənab Prezident ünvanlı kitabdan paylaşmaq istədiyim qısa bir paraqraf var. Miguel Angel Asturias'ın Cənab Prezident kitabında belə yazılır. Baş məmur ali rəhbərə deyir ki, qurban onun nə ölkəni idarə etmə qabiliyyəti var, nə də onu dəyişə bilərik. Ali rəhbər belə deyir, onu xoşbəxt sona çatdırın, qəhrəman olması daha yaxşıdır, nəinki bir aciz. İndi siz düşünün ki, rəisini kim öldürdü? Belə, dəyərli izləyicilər, bugünlük sizlərə çatdıra biləcəyim maraqlı məlumatlar bu qədər. Yenidən qarşınızda maraqlı məlumatlarla olmaq ümidi ilə hələlik.